yəni yaxşıdır. Həmin yolu getmək istəyirəm. Yenə həmin yerə gedəcəm, yenə saat-saat axtaracam. Azda kürək var, üzümə vurur. Amma yanvar ayı üçün hava çox qəşəngdir. On üç dərəcə.
görməmişəm. Bax, var amma oturacaq gözümə dəyəndi. Bir dəyəndə oturacaq yox, gəzmək üçün oturacaq yer. Bu gün bu marşrutu 2 dövrə eləmək istəyirdim. Amma deyəsən eləyə bilməyəcəm. Ayaqların uzunçuna baxanda ağır işləyir. Nagruzka eləmərəm yəni. Düz qabaqdan deyirik, biraz yanlandı. Şimal küləkdir. Yıxır mən elə yolun qırağını. Hiss edirəm ki, əri gedirəm. Qəsəbədən qoşulan olsaydı, yoldaşda gedərdik, maraqlı olardı.
güzgüyə ehtiyacım var. Güzgü yoxdur. Yaxşı deyil. Yolda külək çox idi burada. Külək də yoxdur, sakit. Amma o gün buranı güzdən gedirdim küləyə qarşı. Buradan çıxmaq olmazsa biraz qabaqdan görürsən.
Salam, salam, baş.